Malum olduğu için Prezident İlham Aliyev Rusya'nın TASS İnformasya Acentliği'nin baş direktörünün birinci muavini Mikhail Usman'a geniş eksklüzif müsahabe verir. Müsahabede ülke başçısı bir sıra məqamlara aydınlık getirir. TASS Acentliği'nin pandemi üzerinde qələbənin rəmzi olacak gelecek fotoğrafı için Ümumdünya müsabiqəsi elan ettiğini deyən Usman'ın sizin fikrinizcə həmin fotoğrafiyada neler ola bilərdi sualına prezidentin cevabı bel olur. Mənim fikrimcə bu müsabiqə təkcə rəssamların yox, hamının böyük marağına səbəb olacaq. Ona görə ki, bugün bu mövzu hər kəsi narahat edir və hər kəsi bu xəstəliyə qalib gəlmək istəyi, öz yaxınlarını xəstəliyin ağır fəsadlarından qorumaq istəyi birləşdirir. Ona görə düşünürəm ki, həmin fotoqrafiya və ya simvol bu cür birləşdirici xarakter daşımalıdır. Bir də ki, şübhəsiz dünya pandemiyaya qalib gələndə bunun rəmzi insan və onun zəkası olmalıdır. Ona görə ki, vaksin icad ediləndə insanın zəkası bu xəstəliyə qalib gələcək, insanın iradəsi. Ona görə ki, çətin dövrdə çox məsələləri məhz iradə qüvvəsi həll edir. Əlbəttə, mərhəmət hissi də burada önəmlidir. Ona görə ki, vəziyyətin çox mürəkkəb olmasına, çoxsaylı insan tələfatına baxmayaraq, mənim fikrimcə ictimai şüurda mərhəmət səviyyəsi xeyli yüksəlib və insanlar anlayırlar ki, təbiətin və Allah Taalanın qarşısında hamı bərabərdir. Hər kəs öz yaxınları qarşısında məsuliyyət göstərməli və özünü ləyaqətlə aparmalıdır. Ona görə də mövzular palitrası bir qədər geniş ola bilər. Lakin əminəm ki, bu müsabiqə bir simvolika ilə kifayətlənməyəcək. Düşünürəm ki, burada ən yaxşı duyğular, ən yaxşı arzular insanın və insanlığın ən yaxşı keyfiyyətləri cəmləşməlidir. Söylənən fikirlərlə bağlı tarix elmləri doktoru Professor Məhərrəm Zülfüqarlı Bakı xəbəri açıqlamasında ölkə başçısının fikirlərinin kifayət qədər dolğun və əhatəli olduğunu önə çəkdi. Stat, məsələ ondadır ki, pandemiya problemi ortaya çıxandan sonra Prezident İlham Əliyev əsasən insan amilinə önəm verib. İnsanlara qayğı göstərmək, sosial yardımlar əsas siyasət olub. Ölkə rəhbərliyi bütün imkanlarını işə salaraq insanları qorumağa çalışır. Çünki bu bizim dövlət siyasətidir. Bununla yanaşı o cür simvollar bizim mentalitetə və dəyərlərimizə də uyğundur. Həm də dövlətin apardığı siyasətə uyğundur. Ona görə də hesab edirəm ki, ölkə başçısının qeyd etdiyi məqamlar həmin foto simvolda öz əksini tapmalıdır. Fikrimcə belə olarsa, o zaman çox mükəmməl bir simvolika yarana bilər. Problemin mahiyyətini yetərincə simvolizə edə bilər. Bu baxımdan hesab edirəm ki, Prezidentin bununla bağlı izahatı çox dolğun və əhatəli idi.